daha ki bizim ecdadlarımız bu hakiki hak olan yolu tanıdılar ve bizlere hemin yolu nişan verdiler ve bizler de o yolu devam ettirdik ve şayet çetin olardı ki biz özümüz bu yolu anlayabilir, tapa bilir. Çünkü çok insanlar bu hakiki olan peygamber ve onun ehli beytinin yolundan habersizdiler. Elhamdülillah müminler tanıdılar, taptılar, o yolu sevdiler ve o yola hizmet edildiler. Ve hemen yolda addım attılar ki bugünkü meclisler sanki hemen o mehabbetten, o sevgiden ileri gelir. Elhamdülillah. Hazreti Sadık aleyhisselam bilirsiniz ki bir zaman yaşayır. Hemen vaxta diğer insanlar vardılar ki yüzde azacık elmileri de var idi. Ve onlar başlayırlar insanları müxtəlif səmtlərə yönəltməyə. Amma Peygamber sülaləsi olan Hazreti Sadık aleyhisselam o yol ki Peygamberin ailəsindən Hazreti Ali'dən, İmam Hüseyin'dən qalıb həmin zamanda o yolu saxlamaq, aşkar etmək, təbliğ etmək Hazreti Sadık'ın öhdəsinə düşür. Ve İmam-ı Cəfər Sadık salamullahi aleyh həmin zamanda insanları Peygamber Əhl-i Beytinin yolu, hak yol olan, həqiqi İslam olan, həqiqi din olan bu məzhəbi özünü qəbul edənlərə öyrədir. Amma diqqət yetirsəniz İmam-ı Sadık'ın dövrünə, ağa, Kur'an təfsir eləyir, fiqh şəriət deyir. Məlumdur ki, əlimizdə olan əksər hədislər məhz ağa İmam-ı Sadıqdəndir. İmam-ı Sadık aleyhisselam bir miqdarına o birlərdən artıq yaşayır. Tələbələr olur, mədrəsə açır, 4000 tələbə ətrafında olur, ilm, mərifət. Bir inqilab eləyir, ona mədəni inqilab deyirlər, el-mərifət inqilabı. Amma bütün İmam-ı Sadık əleyhissalamın vəzifəsini, rəftarını, öhdəsinə düşən işləri və getdiyi yolu, danışığını, fikirlərini hamısına nəzər salsanız, görərsiniz ki, Hz. Sadık əleyhissalam üç məsələ uğrunda çalışır və üç məsələni məhz üsul olaraq insanlara öyrədir və üç həmin məsələ ilə həqiqi dini, həqiqi məzhəbi bəyan və izhar edir. Onlar nə idi? Biri, ağa İmam-ı Cəfər Sadık aleyhisselam Kərbəla hadisəsini göz önünə gətirir. Hər bir çıxışında, möcüzəsində, nəsihətində Kərbəladan bir ad aparır, İmam Hüseynin adını çəkir. Oradakı ətəşləri qeyd edir, oradakı məzlumiyyəti göz önünə gətirir. Və Kərbəla hadisəsini hətta o qədər istəyir hamıya, zahiruna, bəzən öz cibindən pul verir, rozə dedizdirir, şeir, şairlərə şeir oxutdurur, həm özü dinləyir, həm insanlara dinlədir. Onun üçün ki, dinimizin, məzhəbimizin sütunu İmam Hüseynin Kərbəlasıdır. Əgər İmam Hüseyn Kərbəlası unudularsa, daha Peyqəmbər itirətinin o yolundan xəbər qalmaz. İmam-ı Cəfər Sadık aleyhisselam özü ağlayır, müsibətdə əyləşir, aşuranı qeyd edir. İkinci bir məsələ ki, İmam-ı Sadık'ın bütün o zəhəmatı ki, onun üzərində qurulmuşdu, onu müdafiə eləməyə,
Ağa İmam Cəfər Sadiq əleyhissalam bütün söhbətlərində imamın zuhurunu dilə gətirir. Hələ İmam-ı Sadiqdən neçə illər sonra imam dünyaya gələcək, qeyb eləyəcək, qayıb olacaq və ondan söhbət açır ağa və onun intizarını insanlara öyrədir və özü deyir, mən o intizardıyam. Hətta bəzi kəlmələrində var ki, ağa İmam-ı Cəfər Sadiq salamullahi aleyh buyurur, mən səni gözləməkdən gözlərim yoruldu. Yəni, istəyir insanlara, möminlərə bəyan eləyə ki, dinimizin sütunlarından biri intizar-ı fərəzdir. Yəni, əgər intizar-ı fərəz olmaya, imamın zuhuruna gözləndi olmaya, o məzhəb unudular, aradan gedər, din çorlanır. Çünki necə Kərbəla hadisəsi dini yenidən bərpa elədi. Əgər İmam Hüseyin şəhid olması, din aradan gedərdi. İmam-ı zamanın zuhuru, ədalət bərpa etmək, bəşəriyyətə bir bəşarət xəbəri vermək içindir. İmam Sadiq bunu da insanlara təhlil edirdi. Hər dəfə, hər sözündə, hər məclisində. Üçüncü bir məsələ ki, ağa İmam Sadiqin həyatına nəzər salanda görür ki, onun üzərində dayanır. O da nənəsi Fatimə Zəhra salamullahi aleyhanın hərəkatı, səkanatı, onun müdafiəsi, onun şəhadəti və bunlar idi. Hər dəfə İmam-ı Sadiq görsəm ki, necə Kərbəlanı qeyd edir, eləcə də xanım Zəhranı qeyd edir. Bir gün eşidərsiniz, İmam-ı Sadiq əleyhissalam bir nəfərin qonağı oldu. Səhər açıldı, həmin şəxs dedi, ağa, mən gecə neçə dəfə durdum, yuxudan gördüm, elə siz namaz qılırsınız, heç yatmadınız ki. Bir istirahat eləmədiniz. Ağa buyurdu, mən də gördüm sən duranda. Amma sən duranda ki, bir su içdim və həmin vaxtda bir salam dedim, Əbə Əbdülmaha Hüseynə, o sərin su içəndən sonra, dedi, bəli oldu. Dedi, mən razıyam, mən səhərə qədər qıldığım namazın, ibadətin savabını sənə verəm. Sən o bircə sözün savabını mənə verəsən. Yəni, bununla İmam-ı Sadiq istəyir ki, Kərbəla hadisəsini diri saxlasın. Bir zaman bir nəfər yanında bir qız uşağı ağanın huzurundaydı. Ağa soruşdu, bu qızın adı nədir? Dedilər, atası dedi ki, bunun adı elə nənəmizin adını Fatimə qoymuşam. Deyir, ağa bir ah çəkdi, dedim, məbada bunu vurasın. Bu bizim nənəmizin adıdır və bu çox müsibətlər görür. Nəhayət əzlər, ağa Həzrəti Əli əleyhissalam bu işləri şahid idi və xanımın məqamı, İsmət məqamı var və xanım Peyqəmbər qızıdır və bu şərəfə layiqdir ki, atası Peyqəmbər Xudadır, bu şərəfə layiqdir ki, anası Xədici Kubradır, bu şərəfə layiqdir ki, əri Əliyyəl Mürtəzadır, bu şərəf ondadır ki, balaları Həsəndir, Hüseyndir, Zeynəbdir. Bu iftihar ikinci bir adamda yoxdur ki, bunların hamısı olunda. İmamların anası olar, Peyqəmbərin qızı olarkən Əzrət Əlinin, Əmir-i Müminanın xanımı olar. Yəni, bu xüsusiyyətlərin hamısı bir yerdə heç kəsdə cəmləşməyib. Biri, ikisi başqasında ola bilir. Amma bu xüsusiyyətin hamısı bircə xanım Fatimə-i Zəhradadır. Və ilk vilayət müdafiətçisidir xanım. Birinci Peyqəmbərin vəfatından sonra
vilayət müdafiəçisi xanım Zəhradır. Çünki Həzrət Peyqəmbərdən sonra Həzrət Əli ibn Əbi Talibin vilayəti ki, vacib idi, taəti vacib idi hamıya. Onu ki istədilər söndürsünlər, Allah lənət onu ki istədilər yox eləsinlər. Allah lənət eləsin. Xanım Fatimə Zəhra s.ə.v. ilk növbədə canını məhz bu müdafiəyə həsr eləyib şəhid olur. Məhz ona görə xanımın məqamı bizim təsəvvürümüzdən də çox yuxarıdadır. Mən xanımın vəsiyyəti haqqında danışacağam və bilirəm ki, məndən üstün alimlər bu neçə günü xanımın fəzilətindən, xanımın kəramətindən, xanımın həyat tərzindən çox danışıblar və siz də müstəfid olursunuz. Bir rivayətlə başlayaq ki, həmin tarixi cəryanı həm alimlərimiz Əllamə Məclisi, Məhməd Baqir Məclisi biharlarda qeyd edir, eyni zamanda Şeyx Səbun Eylər-i Şəraiyədə də qeyd edir. Deyir, fələmmə məradət Fatimə, məradə həllədi mədət fiyyi. Bir zaman ki, xanım Fatimə Zəhra ki xəstələndi, xəstə yatırdı, o xəstəlik ki artıq bir o xəstəliklə də dünyadan gedir, həmin xəstəlik dövründə. Nə olur? Ətəyaha alidəyn və istəzənə aləyhə fəəbət əntəzənə ləhuma. İki nəfər gəldi onun istədi ki, görüşünə. Allah lənət edəsin. Və xanım onların icazə vermədi, gəlsinlər içəri. Fələm marə əzalikə Əbu Bəkr Allah lənət edəsin. Allah əhdə əllâ yudilləhu səqfu beytin həttə yədxulə alə Fatimə və yətərəzaha. Əbu Bəkir həmin vaxtda əhd elədi, dedi ki, mən bir damın altına girmərəm, yəni çöldə qalaram. Ta o vaxta qədər ki, gedəm, Fatimənin razılığını alam, ondan görüşəm, əyafətinə gedəm. Fəbadə leylədən fil bəqiyyə. Bir gecəni ilə bəqiyyədə qaldı, evlərinə də gedir. Mayudun o şey. Thumma inna Umara ata'i. Allah lənət eləsin. Ömər gəldi. Allah lənət eləsin. Həzrət Əlinin yanına. Fəqala inna Əba Bəkr şeyxun rəqiqul qəlb. Gəldi dedi ki, ya Əli, bu Əbu Bəkir qocadı, qəlbi də yumuşalıb. Və qəd kanı mə Rasulillah fil ghar fələbu sohbə. Peyqəmbərlə mağarada doğru bir fəzilət burnu bilirdilər də, yəni də qılın çəkmək, zərbətu aliyyəm fi yom xəndək aftalu min ibadəti səkələyin. Bu müqayisə deyəndə gələ biləsəm necə ola da fəzilətlər Həzrət Əlidə birisinə gələrdi. Əbu Bəkrin bir fəzilətini Ömər deyəcək Əli, bu qocadır, bu özü də Peyqəmbərlə mağarada da olub. Neyniyək? Bəs vəqəd ateynaha qeyrə hadihil mərrə mirarən dəfələrlə getdük Peyqəmbər qızının yanına nuridul iznə aleyhə icazə istədik vəhiyyə təbaən təhzənə lənə. Bizə icazə vermədi, hətta nədxul aleyhə, hətta qoymadı içəri girək. Fənə təradı, biz istəyirik onu razısalaq, qoymadı. Fəin rəhəydə ən təstəzinə ləmə aleyhə, fəfəl. İndi Əliyə dəxil düşünlər ki, ay Əli, bəlkə sən gedəsən, bir razılıq alasan, biz də gələk də, da bu el hamısı gəlir xanım Fatimə Zəhranın həyatətinə, Peyqəmbər qızı ilə son görüşünə bizi qoymur, yaxın buraxmır. Bəlkə sən bir vasitə olasan. Həzrət Əli Aleyhisselam dedi, nəam, gedirəm deyərəm. Xanım nə deyər? O deyər. Fədəxədə Aliyyün ələ Fatimətə. Həzrət Əli Aleyhisselam gəldi xanımın yanına. Fəqalə yəmin tərəsulillah. Ay Peyqəmbərin qızı qədqanı min hadəyini rəzuləyini adını da çəkmir. Bu iki nəfərlər ki, var tanıyırsan. Allah lənət eləsin. Ma qədrə əyti və qəd tərəddədə mirarən kəsirəm.
وَرَدَتْهِمَا Bunlar ki, dəfələrlə gəliblər, sən bunları qaytarırsan, qoymursan. وَلَمْ تَعْزَنِي لَهُمَا İcazə ki, verməyibsən gəlsinlər. وَقَدْ سَأَلَانِي أَنْ أَسْتَعْزِنَ لَهُمَا Buna gəliblər mənim yanıma, xaric minnət edirlər. Bunlara bir icazə vermə, mənə deyirlər ki, bir icazə alın səndən. Fəqalət, Fatimə Zəhra Sıvanın Aleyha buyurdu, ərz elədi, ya Əli, Vallahi la azənu ləhuma. And ol Allaha, mən bunlara icazə verə bilmərəm. Və la ukəllimahuma kəlimə. Mən bunlarla bir kəlmə danışmaram. Min rəsi, hətta əlqə əbi, ta o vaxta qədər ki, gedəm atamın huzuruna, Peyqəmbər huzuruna. Fəəşkuhuma iləyhi. Bunlardan atam Peyqəmbərə şikayətinə. Bimə sənərahum. Allah lənət. Və təqəbahum inni. Bunlar ki, məndən necə rəftar edirlər. Əhəmsin oxumuram. Həzət Əli dedi, vaxtdan bunlar mənə huzur xaric ediblər. Mən də o sözü sizə çatdırdım. Xanım Zəhra Salamın Aleyhə dedi ki, əgər sən ki, bu işi deyirsənsə, fəl beytu beytuk və nisa təttəbiu rıca. Bu ev sənindir, arvad da gərək kişiyə tabi ola. Əgər sən deyirsən, necə istəyirsən, deyir. Fəhdin liman əhbəbdə, kimə istəyirsən, qocasın. Ailədə qalın kişiyə baxan, bu müsibətdən sonra xanım Zəhra Həzət Əliyə deyir ki, evin yəzsənsən, mən də sənə tabiyəm, get, necə istəyirsən, deyir. Fəxarac Əli gün Həzət Əli ki, xaric oldu və dedi ki, gəlin, gəlin, daxil olun. Bunlar gəldi, daxil oldu Həzət Fatimənin yanına, xanım da axır vədələridir, xəstədir. Halı narahatdır, səllama əleyha, salam verdilər. Bu orijinalı ki, mən deyirəm, yəni olduğu kimi tarixdə nədir, onu deyirəm də, yəni burada artıqlığına ehtiyacım var. Səllama əleyha, salam dedilər, fələm tərid əleyhima, salamın cavabını xanım qaytarmadı. Həvvülət və çanıma, üzünü döndərdi, salamın cavabını, üzünü döndərdi bu tərəfə. Və bu zaman nə oldu? Əbu Bəkir dedi, Ya Rəhmət Rəsulullah, Peyqəmbər qızı, İnnəmə ateynəkə btiqaqə mərzadik. Biz gəlmişik ki, sənin razılığını əldə eləyək. Də oradan keçir, də indi bizə bir razılıq verir ki, və cidinə və səxatikə, o ki, sənin qəzəbini biz qazanmışıq, istəyir ki, məsəlüqə ən təqfiri ləmə. Bizi bağışlayasan da və bizim səhvini keçəsən də. Xanım üzün döndərib və Həzrət Əli dedi ki, mən bunlarla danışmayacaq. Və danışmayacaq və dedi ki, əşku, sizin etdiklərinizi mən şikayətimi Peyqəmbər eləyəcəm. Onlar üçün yenə dedilər ki, bizi bağışda, keç səhvimizdən və Həzrət Əliyə üzün tutdular, dedilər ki, yenə xanım Zəhra üzün tutdular, döndərdi, əmirim onunə, dedi, mən bunlarla danışmaram. Bəs bunlarınla nə hərəkət olub, mənim şikayətim Allah huzurunda Peyqəmbər olacaq. Və bunlar yenə cəhd elədilər, xanım Zəhra üzünü ki, o tərəfə tutub, Həzrət Əliyə tərəf, buyurdu ki, həl səmiyyətumən nəbi, Peyqəmbərdən eşidibsiz ki, Fatimə bidətum minni, Fatimə mənim canımın yarısıdır, və ənə minha, mən də onlanam, mən azaha fəqət azani, hər kəs Fatimi əziyyət eləyə, elə bil mən əziyyət eləyib, onu eşidibsiz Peyqəmbərdən, və mən azani fəqət azallah, hər kəs Xanım Fatimi əziyyət edib, elə bil mənə əziyyət edib. Hər kəs mənə əziyyət edib, Peyqəmbər buyurur, elə bil Allah təbarik və dağlı əziyyət edib. Və mən azaha bədə modi, fəqanəkə mən azaha fi həyadi. Hər kəs mən öləndən sonra Rasulullah buyurub, qızım Fatimiyə əziyyət verə, elə bil mənim həyatımda ona əziyyət verib. Və mən azaha fi həyadi,
Kəmən kana kəmən avaha bədəm oti. Kim mənim qızım Fatimiyə mənim diriliyimdə əziyyət edir, elə bil öləndən sonra da əziyyət edir. Eşidirsiniz bunu? Qala ikilərdə deyir ki, Allahümmə nəm. Allah şahiddir ki, eşitmişik. Fəqalət, əlhamdülillah. Peyqəmbər qızı buyurdu ki, şükürlər olsun Allah ki, yəni boynunuza alırsınız, bunu eşitirsiniz. Allahümmə inni əşhəduka. İlahi, sən şahidun. Və bil ki, ilahi, ənəhumə qəd adiyani fi həyati və ində moti. Bunlar mənə əziyyət elədilər. Allah ləni fərəsə. Bir vaxtımda da, indi ölən vaxtımda olmadı. Vallahi la uqəllimukuma. And olsun Allah'ın bunlarla danışmayacağım. Və ila axir bunlar da bu zaman, indi burada bir incə yer var. Məhum şeyh Sadurta bunu qeyd edir. Deyir, həmin vəziyyəti eşidəndə, deyir, Əbu Bəkir, neynəz, fəda, Əbu Bəkir, bilveyl və fəvur, nalə çəkdi. Əbu Bəkir ağladı, qalə, leydə, ummi, ləm təlimni, ey, kəş, anam məni doğmayaydı. Allah lənət eləsin. Və bu zaman, ondan sonra Ömər dedi ki, bu nə halda cəzə edirsən, haykü salırsan, cəmaat gör, belə yazır ha. Gör, kimi özünə vəli seçib, bir dənə qadının sözü ilə gör, nə halətə düşün. İşim bunlarda deyil. Mən istədim ki, bunların gəlməsini tarixdə qeyd olunub və xanımın narazılığını qeyd edeyim ki, o da ona görə edir ki, tək bu məsələ burada deyil, bütün kitablarda var. Hətta Buxarədə bunu qeyd edir ki, xanım Fatimə Zəhrabılardan narazı getdi. Ona görə ki, onun hətta malının da bir hissəsini əlindən almışdılar və s. Və hətta Əhl-Sünnət alimləri deyir, xanımın gecə dəfn olunmasının səbəbi, o vəsiyyətinin səbəbi ondaydı ki, o incimişdi və istəmirdi ki, başqaları iştirak eləsinlər. Xanım Zəhra Salamlarihanın vəsiyyəti ki, bir vəsiyyəti var, yazılıdır. Söhbətim elə vəsiyyəti barəsində eləyəcək. Yazılı vəsiyyət, bilirsiniz ki, Peyqəmbərin düzdür bir qrup irisi qəsb olunmuşdu fədər kimi. Allah lənət etsin, Allah. Bir qrupu qalmışdı. Bir qrupu qalmışdı, ona görə ki, Peyqəmbər vəqf eləmişdi vəqf-i xas qızına. Bir qrupu da qalmışdı xanımın əlində. Bunların vəsiyyətini edir. Xüsusən 7 dənə həytan-ı səbə deyirlər, 7 dənə həyətlər vardı, ərazi vardı. Xanım onu vəqf eləyir, özdə yazılı surətdə, deyir ki, Əbu Bəsir İmam-ı Sadiqdən də bu vəsiyyət naməni eşidib və bəyan edir ki, Bismillahirrahmanirrahim, Allahın adıyla, Hada ma avsəm bihi Fatimə binti Muhammed. Allahümə sələ Muhammed, Ali Muhammed. Bu vəsiyyətdir ki, Peyqəmbər qızı Fatimə eləyir. Avsət bi həvaitihə səbə. 7 dənə o həyətlər ki var, ərazilər var onu. Olan adlarındır. Əl-Əfaf, Vəd-Dəlal, Vəl-Burqa, Vəl-Məytəb, Vəl-Husna, Vəl-Safiyyə, Vəmal-Li-Ummi İbrahim. 7 dənə sayır. Onların birini mən görmüşəm, Məşrəbə Ummi İbrahim. Həmin yerində qalır, kimlərin əlindədir bilmirəm. 7 dənə yeri deyir, deyir ki, İlə Ali ibn Əbi Talib. Bunları mən vəqf edirəm Əliyyə. Fəin mədə Ali, Fəilən Həsən, Əlidən sonra oğlum Həsənə. Fəin mədər Həsən, Fəilən Hüseyin, Həzəti Həsəndən sonra Həzət Hüseyin olsun. Fəin mədər Hüseyin, Fəilən Əkbər min burdi. İmam Hüseyindən sonra mənim balalarımın böyükləri, yəni hərəsinin böyük hansı olsa, onlara çatacaq. Şəhid Allah. Buna Allah şahid olsun, ələ dəlikə, və miqdadın əsvəd, miqdadı şahid gətirir orada, və Zübeyrin nəvamı gətirir şahid, və qətəb Əliyim Əbi Talib Həzət Əli də yazır. Bu bir vəsiyyətidir. Bir vəsiyyəti xanımın, bir xurmalı vardı, təqribən Mədinənin 42 kilometr cənubundadır, Ummul Ayal deyirlər.
o Vadil Fərra var, o ətrafdadır, indi deyil o kənddir. Həmin yeri də Ummul Ayanı sədəqə kimi verir. Orada xurmalar vardı, ağaclar vardı, filan mor varır. Onu fəqirlərə, həm ümumi fəqirlərə, həm də seyyid fəqirlərə onu da vəqf verir. Ummul Ayanı sədəqətü Fatimə bint Rasulullah, bu da qeyd olunur həmin yerdədir. Məlum olur ki, fədək qəsb olunandan sonra, əzizlər, bir neçə dənə yerlər xanımın əlində qalıbmış. Niyə ala bilməyiblər? Görürlər, bura moqufədir. Qızına vəqf edib, aşkarda ala bilməyiblər əlindən, qalıbmış xanımın əlində. Və bəziləri tarixdə bir qrupu yerlərdən var, deyir elə, almışdılar. Amma bununla bərabər xanım vəsiyyət elədi ki, gərək belə olan filan yerə xərcləmə. Bu da belədir. Ki, bəzisi peyqin bu yerlərdə hardanıdır, bəzisi Həzrət Peyqəmbərə bağışlamışdılar, bəzisi Peyqəmbərə hətta bir yahudi özü əhd eləmişdi, vermişdi. Səbəblər vardı da biz o tarixi cərimləyib. Hər halda Peyqəmbərin idi və həmin yerləri deməli xanım Fatimə Zəhraya təqdim eləmişdi. O da bu cür. Hətta Şeyh Tusi rivayətində deyir ki, Peyqəmbər ki, o bağlar çıxarıb vəqf eləmişdi onu. Bu, birinci vəqf idi ki, İslamda Rasulullah vəqf eləmişdi, xüsusi olaraq qızına və İmam Musa Qazım əleyhissalam buyurur ki, bu ümumi vəqf deyil, elə qızına vəqf o demək ki, deyil, tapışıram sənə. Xanım Fatimə Zəhra sallallahu əleyha da bunu vəqf elədi, dediyim ki, bəzilərin ümumi insanlara, fəqirlərə, bəzilərin öz balalarına və axır. Bəzi vəqfləri var, İmam Sadiq buyurur ki, xanım Zəhra Bəni Haşimə vəqf eləmişdi. Sədəqə kimi. Onları da hamısı qeydə almışdılar, bu cür qalmışdı. Hətta Əbbas bir gün gəlib deyir ki, xanım, o yerlər ki vardı, bəlkə o yerlərdən lazımdır, harasa xərcləmək, qonaq üçün filan üçün. Xanım deyir ki, bunların hamısını vəqf eləmişəm, ümumi insanlarındır. Bu da belə. Xanımın bir cür deməli, vəsiyyət naməsi var, onu da diqqətinizə çatdırın. Bu da Həzrət Əliyyədir. Nədir? Bu da axır vaxtlarının vəsiyyəti. Ya Əbər Həsən, ay Həsənin atası, ay Əli, ləm yəbqəli illə rəməqum minər həyat. Mənim həyatımdan bir az zaman qalmıyım. Vəhanə zəmanur rəhil. Və artıq mənim bu dünyadan köçməyim, xuda hafizli eləmək vaxtı çatıb. Və vida, vida vaxtım çatıb. Fəstəmi və kəlami. Mənim sözlərimi ayləri yeşid. Fə innəkə la təsməu bədə dəlikə səvtə Fatimə əbədə. Da bundan sonra sən Fatimənin heç zaman səsini eşitməyəcəksin. Usikə, ya Əbəl Həsən, mən sənə vəsiyyət edirəm, ay Əbəl Həsən, əllə tənsani, məni heç vaxt unutma. Həmişə xatırla. Fətəz və təzurəni bədər məmadi və məni öləndən sonra həmişə ziyarət ilə. Bu da bir məsiyyətdir ki, xanım Həzrət Əliyə deyir və tapışırır ki, deyir, məni heç vaxt unutma, həmişə gəlir qəbrimə ziyarət ilə. Başqa bir məsiyyətində yenə Fatimə Zəhra sallallahu əleyhə deyir, İdə ənəmiddu fətəvəllə əndə qusri və cəhizni deyir, ya Əli, mən ki deyir, dünyadan getdim, nəfəsim dayandı, mənə özün qusru verir. Və və salli aləyyə və mənə özün namaz qır və ənzilni qabri və məni qəbrə özün qoy. Və əlxidni və mənim ləhədimi özün qur və səbb turab aləyyə torpağı özün mənim üzərimə tökür. Və cilis əndə rəsi qabalətə vəci və deyir ki, vəsiyyətində yazılıb, deyir, məni ki, dəfn elədi, gəl mənim baş tərəfimdə əyləş və mənlə üz-üzə. Yəni, baş tərəfində, bu tərəfdə dayananda üz-üzə neynə? Fəqdir min tilaməti və dua və çox tilavət elə
Qur'an oxu və dua oxu. Fəinnəhə sərə yəhtacul məyyid fihə ilə munsil əhya. Bu elə zamanlardır ki, həmin vaxtda dünyadan gedənin daha çox istəyi olar, dirilərlə ünsiyyət tapa. Və ənə əstəvdiuk Allah Teala, mən sənə ya əli Allaha tapşırıram və usikə fi vələdi xeyrə və övladlarımı da sənə tapşırıram onların haqqında xeyr. Xanım Zəhra salamun aleyhə bir məsiyyətdə var Həzət Əliyə, deyir cəzakallah ənni xeyrən cəza. Deyir, Allah sənə cəzayı xeyr versin, əməz versin. Yəbnə Rasulullah, ay deyik Allah'tan sonra. Usikə, mən sənə vəsiyyət edirəm. Əvvələn ən tətəzəvvəcə bədi, məndən sonra deyir evlənərsən. Bi ibnəti uxti əmamə. Mənim bacım qızı var əmamə adında onunla. Fə innəha təkunu li vələdi misli. Çünki o mənim uşaqlarımla mənim kimi rəftar edir. Əzizlər, xanım Fatimə Zəhra vəfat eləyəndə onun uşaqları az yaşlı idilər. Neçə yaşlar var? 6-7 bəsin az. Fəinnən rica la buddə ləhum minən lisan. Bu məsumədir də, bu bilir də. Deyir, kişilərə qadın lazımdır. Uşaqlarıma mənim kimi baxan ana lazımdır. Ona görə deyir, mənim bacım qızı var, onunla evlənərsən. O, burada bir tarixi cərəyanı deyim, sizin deyə adınızda qalsın. Əmamə Əbilasın qızıdır. Bu, Peyqəmbərin bir qızı vardı Zeynəb adında. İndi əksər alimlər deyir ki, Peyqəmbərin qızı idi. Bəzilər deyir, bəlkə də Xədicənin başqa əldən olub, amma hər halda Xədicədən olmuş bir Zeynəb adlı qızı var idi. Və onu ki, əmamə onun qızı uşağıdır, onun qızıdır. O Zeynəbi vermişdilər ərə, elə deməli, anasının Xədicənin xalası oğluna. Ondan bu qız dünyaya gəlmişdi. Xanım Zəhra salamun aleyhə vəsiyyətində deyir ki, bəs bu əmaməni neynəyərsən, alarsan. Əmamədə, burasına bir tarixdir də, yadınızda qalsa yaxşı olar. Yaşayır, 50-ci ildə dünyadan gedir ki, Həzrət Əlidən də sonra bir müddət yaşayır və Həzrət Əli zərbətlənəndə Allah canlar lənətləsin. Allah müaviyə lənət eləsin. Əbədi lənət. Həmin vaxtda bir nəfər Müğeyrəti Nufəl var idi. Müğeyrə də yaxşı kişi idi, elə Həzrət Əlinin ən uşağı idi, Qureybəni Haşim Əli idi. Harizdən Əbdülmütəllib o da nəvəsi idi. Ona demişdi ki, mən ki bu zərbətdən şəhid olacağam, bu əmaməni qoymazsan başqasını ələcədə sən alarsan. Çünki xəbəri var idi, Muaviyyə belə bir hərəkət edə bilər, bunu ala bilər, bizə yanaşmaz. Ona görə Həzrət Əli həm elə bu əmamiyyə demişdi ki, məndən sonra iddət çıxsa, ərə getmək istəyirsə, ona gedərsən, həm də ki, bu ən uşaqıdır, Müğeyrət ibn-i Nufələ demişdi ki, Müğeyrət şücaətli bir adam idi, həm Peyqəmbər sahabəsi idi, həm də dəyərli bir insan idi, hətta Müğeyrət elə bir şəxsiyyət idi ki, Həzrət Əlinin yanında olub, qobrun haqqında bir qısa deyir tarixdə də, Müğeyrət deyir, mən bu iftiharla yaşayıram, mən 3 dəfə deyir, hicrət elədim. Biri Məkkədən getdim Həbəşiyə, bir hicrət. Həbəşiyə getmək də özü bir elə üstünlüyü sayılırdı hicrət eləmək. Oradan bir hicrət eləmişəm Mədiniyə, bir hicrətdə ev eşiyini satıram, əli ilə gedirəm Kufiyə. Əhsən. Orada da o döyüşlərdə də iştirak edirdi. Və bunun bir dənə də üstünlüyü var idi, Həzrət Əlini ki, Qübülmürcəm, Allah lənət eləsin zəhər. Zərbəyəm vurdu, qaçırdı şəmşir əlində, kim gəlirdi onu da vururdu, tuta bilmirdilər. Müğeyrə bir
parça binəyisə atdı onun başına, gəldi, vurdu onu, yıxdı şəmşirin aldı özünə həbs elədi. Belə bir adam. Qayda məsiyyətinə xanım Zəhra salamullahi aleyhə İmam Sadiq əleyhissalam buyurur, axır vaxtlarında İza təvəqqəyatı la tu'lim illa Ummi Sələmə və Ummi Əymən. Dedi, ayəlim, mən ki, dünyadan gelirəm, bu xəbəri heç kimə deyilmədim. Heç kim bilməsin bunu. Məgərin ki, kim bilsin, Ümmi Sələmə, Peyqəmbər zövcəsi, həqiqi möminlərin anası, ona deyə bilərsin. Və Ümmi Əymənə deyərsən, Ümmi Əymən kimdir? Onun əsl adı Bərəkətli adı, Bərəkət. O da bir yaxşı bir xanımdır, Həbəşədən gəlmişdi, Zeyd ki, Peyqəmbər saxlamışdı, Zeydin arvadı idi, o da Usamə ki, var idi, Zeydin oğlu onun anası idi, Əhl-i Beytə çox yaxın idi. Xanım dedi, buna da icazə verərsən. Vafrizzə, Fizzəyə icazə verərsən. Fizzə də kimdir? Fizzə də xanım Zəhranın xidmətçisi idi. Xanımın xidmətində çox dayanmışdı. Özü balacadan döyüdə, tarix deyir, bu nəsli Hindistandan idi, Hindistan padişahlarının nəvəsi idi. O vaxt Həbəşiyə gəlir, necə olur, böyük tarix hadisədi, gəlmişdi, bu ailəyə xidmətçi özəl eləmişdi. Fizziyə də deyərsən, deyir. Bu da belə. Və ondan sonra dedi ki, və binər rizal kişilərdən əbnəyyə, oğlanlarıma xəbər verir. İmam Həsəndən, İmam Hüsənə. Vələ Abbas, əmimiz Abbasa. Peyqəmbər nəmsə Abbasa. Çünki Abbas bu vilayət yolunda çox zəhmət çəkmişdi. Və Səlma burada bildirir kim var, kim yoxdur Peyqəmbər ətrafında. Tanınır, Səlmana deyərsən. Və Əmmar, Əmmara deyərsən. Və Miqdad, Miqdada. Və Əbazər, Əbazərə deyərsən. Və bir də Hüzeyfə, Hüzeyfə dinli Yamana. Və la tudfinni illa leylən, məni ancaq yalnız və yalnız gecə dəfin elə. Və la tuğlim qabri əhəda, mənim qəbrimin yerin heç kəsə demə. Həzrəti Zəhra, Əsma bint-i Ümeysə, Əsma da səhabədi Peyqəmbərin, Cəfər Təyyarın xanımı olub. Eyni zamanda sonra da ərə gedib, sonra da Həzrəti Əli alıb onu. Dedi, ya Əsma, idam etdu, fəqsimni əndi bəliyim nəmi talib. Bir zaman ki, mən vəfat elədim, mənə Əli qusun verəcək, sən də ona kömək edərsən. Əsma da bu məqam sahibi. Və la tudxilni aləyyə əhəda və heç kəsi qoyma, gələni qusun yerə daxil ola. Və digər tərəfdən yenə vəsiyyət var, usikən əmna yaşad əhəd cənazəti minə haula əllədiyə qələmuni və o kəslər ki, mənə zülm etdilər, onların heç birisini Allah lənət etsin. Mənim cənazəmdə iştirak eləsinlər. Və əxədu haqqi haqqımı alanları qoyma və innəhum ədubbi və ədubbi Rasulillah. Və bu cür vəsiyyətləri Həzrəti Zəhra bir-bir vəsiyyət eləyir. Dediyim kimi, bu vəsiyyətlərin bir çoxu da bütün kitablarda qeyd olunub. Və İmam Zeynülabidin əleyhissalam ki, belə bir kəlamında buyurur ki, nənəmiz ki, dedi, məni gecə dəfn eləyin. Həzrət Əli xanımın bütün vəsiyyətlərinə əməl elədi. Və İmam Zeynülabidin əleyhissalam buyurur ki, bu vəsiyyət ki, xanım Zəhra deyir, məni gecə dəfn eləyin. Heç ki, məlliməyin. Bu bir onun məzlumiyyətinin bir sənətidir. Allah-u Ekber. Ya Zəhra. Və bir də xanımın bir gözəl
Sonda bir salamı var, o da vəsiyyətindən. Və akra ala buldis salam ilə yomir qiyam. Və deyir ki, qiyamətə qədər mənim övladlarıma da mənim salamı getir. Düzdür, Zəhra balalarıma da bu salam aiddir, amma mən özümdən zəif elmimdən belə cüman eləyirəm ki, bu salamı da imamı zamanaymışım. Xanım, şifahi vəsiyyətnaməsində ev əşyalarını da bir qızı vardı, Ümmü Kulsum, ona deyirərsiz, yadigar olaraq. Ümmü Kulsum da bilirsiniz ki, Hicrətin 6-cı ilində dünyaya gəlib, o ki, yalan məlumat var, deyir Ömər alır onu. Allah lənət olsun. Nə qədər dəlil desəz o bir tərəfə, bir dənə dəlil öz ağlımın, necə deyərlər, məhsuludur. Mən belə düşünürəm, belə qəbul edirəm. Ömər dünyaya gəlib Hicrətdən 40 il əvvəl. Bu qızdan 46 yaş böyükdür. Deyirlər, 46 yaş böyükdür, bu ağla sığan bir şeydir, belə bir şeydir olmayıb. Ümmü Kulsuma ev əşyalarını vəsiyyət edir xanım. Və eyni zamanda Peyqəmbər qadınlarına da, zövcələrinə də vəsiyyəti var ki, bir miqdar hərəsinə ayırır. Amma yenə bir vəsiyyətinə nədir? O Əsma binti Ümeyz ki vardı, adını çəkdim. Gözəl bir xanım, gözəl bir insan. Onun deyir, xanım deyir ki, o son vaxtlarında deyir bu ki, cənazəni ki, aparırlar. O vaxtlar cənazı indi gördüyünüz kimi aparmırdılar. Deyir, o ki, aparırlar. Mən deyim, narahatam ona ki, qadın xeylağı kəfəndə ola, qoyanlar bir tabutun üstünə, o vaxt eləymişlər, biz belə aparırmışlar. İstər-istəməz onun bədəninin surəti zahir olur axı. Mən onu istəmirəm. Əsma dedi ki, xanım, mən Həbəşədə bir şey görmüşəm, onu sizə deyim. Nədir? Dedi ki, orada tabutu aparanda onun üstünə belə bir, indiki görürsünüz, belə bir düzəliş var. Üstünə də parça atırdılar, görünmürdü. Xanım dedi ki, nə gözəl, çox xoşu gəldi ona və dedi, onu düzəldə bilərsən. Yığışından indi kömək eləyən dolar, Əsma onu hazırladı. Tabut ki, hazır vardı, üstü belə düzəldi, qəşəng. Belə bir yazıda mən gördüm, deyir xanım, bu tabutu gördü, deyir, Peyqəmbər vəfat eləyəndən bəri xanım Zəhra heç təbəssüm eləməmişdir. Ya Zəhra, ya Məzlum. Görəndə üzü güldü. Xanım vəfat edir vəsiyyətlə həzrət əməl edir, hətta adı çəkmirək bu tabutu qapıda görüb bir nəfər gedib deyir ki, elə bir toy kəzaməsi düzəm. Xanım, Səlma adında bir nəfər var idi, bir qadın. Əbu Rafi yoldaşı idi, Əbu Rafi də Peyqəmbər xidmətçisi idi, çox dəyərli bir insan idi. Onun yoldaşı da dəyərli bir insan idi və ona vəsiyyət elədi. Dedi ki, ay Səlma, Mən vəfatıma məndən qusur eləyəcəm, yəni bədənimi təmiz eləyəcəm, təmiz paltar giyəcəm və mənim yəni çirkli bir şey yoxdur məni o cür yubatsız. Və vəsiyyət eləyir, paltarın üstündən mənə qusun verərsiniz.
Hazreti Ali vəsiyyəti əsasən İzzə ilə köməliyinə xanıma qusun verilə paltarı istəyir və paltarın üstündən qusun verməyin səbəbini alimlər necə türsəndir. Onun biri bu idi ki, bəlkə xanım əliya edir və özü də yorulmuş dərdən və Fatımdan qabaqçı kəndisi deyə ehtiyac yox. Həyat edir. Amma ikincisi bu idi ki, hər hansı bir cərahət vardı ki, hətta istəmir ki, Həzrəti Əli doğru görür. Ələ lənəfullah, ələ zalimin, əsələ qəbul edin, ədələ qəbul edin. Allah mələ lənət eləsin.